Həkim hipospadiyadan sual vermək istəyirəm. El arasında Peyğəmbər sünnəti deyilir. Bəli. Sizin təcrübənizdə olubmu ki, məsələn, uşağı müxtəlif yaşa qədər həkimə aparmayıblar. Müəyyən yaş artıq keçəndən sonra gətiriblər yanınıza, Peyğəmbər sünnəti kimi bilib gözləyiblər bunu. Gözlənilmə mərhələsində uşaq üçün hansı fəsadlar törədə bilir? Ümumiyyətlə, hipospadiya problemi ağırlıq dərəcəsinə görə problemləri ortaya çıxır. Məsəl üçün, uşaqlar var ki, mən əməliyyat eləmişəm. Əməliyyatdan sonra valideyni mənə, axı bu 30-35% genetik keçir də. Valideyn mənə təklikdə yaxınlaşır ki, doktor, bizim özümüzdə də, mənim özümdə də belə bir problem var. Amma mən düzdür, övladlarım var, yüngül forma olub da, mən uşaq vaxtı valideynlərim bilməyib və ya biz araşdıran olmayıbdır. Mən bundan sonra nəsə edə bilərəm. Mən düzdür, onu böyük uroloqlarına yönləndirmişəm və onun mənə tək şikayət olub ki, doktor, mənim övladlarım da var, amma mən ömür boyu psixoloji əziyyət çəkmişəm. Yəni, belə deyək də, yəni bir oğlan uşağının cinsiyyət orqanının hər zaman sərtləşdiyi zaman önə doğru əyilməsi, görüntüsünün tamam fərqli olması, oğlan uşağı sidiyə getdiyi zaman başqa bir oğlan uşaqları deyək ki, ayaq üstə sidiyə aktını icra edəcəksə, mütləq bunun həmin vaxtı özünün mənim sidiyim yoxdur deyib, gizlin bir yerə gedib oturaraq sidiyə eləməsi, yəni bu şeylərin hamısı o uşaqda bir psixoloji bir problem yaradır ki, məndə nəsə əksikdir. Əsas burada problem odur. Yəni, düzdür, ağır formalar var ki, o uşağın cinsiyyət orqanı çox kiçikdir, kanalın deşiyi bəzən xayanın üzərində, bəzən anusla xaya arasında yerləşir, xaya yerində deyil, bəzən qarışıq cinsiyyətdir. Amma adətən cinsiyyət orqanının orta hissəsinin aşağısında yerləşirsə, bunlar adətən yüngül formalardır. Yüngül formaların ən çox verdiyi problem psixoloji problemdir. Çünki yüngül formalar nə cinsi zəiflik yaratmaz, nə övlad olmasında bir problem yaratmaz, nə də cinsiyyət orqanının sərtləşmə problemini yaratmaz. Sadəcə əyri olur orqan, estetik olaraq daha kiçik görünür. Daha çox diskomfort yaşayır. Bəli, diskomfort yaşayır və hər zaman da baskılı olur o uşaqlar. Ona görə əgər bu problem varsa, 6 ay ilə 18 yaş arasında həll olunmağını tibbi olaraq tövsiyə edirik.